Əziz izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bu gün YouTube kanalından. Hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakı-Şamaxı yolunun Qobustan rayonundan keçən hissəsində baş verən dəhşətli yol nəqliyyat hadisəsi zamanı həlak olan nişanlı qızın son paylaşımı hər kəsi qəhrəb oldu. Hadisə nəticəsində dünyasını dəyişən 5 nəfərdən ikisi 2006-cı il təvəllüdlü Səmayə Talıbova ilə 2000-ci il təvəllüdlü Əmrah Nuriyevin yaxın günlərdə nişan mərasimi olacaqmış. Səmayə Talıbovanın Bakıya yola düşərkən paylaşdığı görüntülər sosial şəbəkə istifadəçiləri təsirləndirib. Çika son paylaşımına hazırlıq şənormalırıq şəklində qeyd əlavə edilmiş. Xatırladaq ki, ötən gün Qobustan'da baş verən dəhşətli qəzada dünyasını dəyişən şəxslər bir ailənin üzüvləridir. Belə ki, 1990-cı il təvəllüdlü Məhərrəm Səmədov və 1997-ci il təvəllüdlü Şəbnəm Səmədova ər-arvad olublar. Qəzada ölen az yaşlı isə onların övladıdır. Qəzada ölen Əmrah Nuriyev Şəbnəm Səmədovanın qardaşı, xəsarət alan 1972-ci il təvəllüdlü Şə Lənuri və Vəisə Anasıdır. Hadisə nəticəsində həlak olan 2006-cı il təvəllüdlü Samaya Talıbov ilə 2000-ci il təvəllüdlü Nuriyevin yaxın günlərdə nişan mərasimi olacaqmış. Onlar Bakıya nişan üzüyü almaq üçün gedirmişlər.